Geçək indi Soxar məsələsinə. Soxar məsələsi, yəqin indi trollar da bizi izləyirlər, yazırlar, dinləyirlər. Bunlar çox fəaldırlar, geri gəlmişkən. Soxar bir tərəfdən işçilərini işdən çıxarır, o bir tərəfdən də trollara yüksək əmək haqqı ödəyir və məndə olan məlumata görə trollara ödənişləri təxminən adi qaydada olanlar iki dəfə çoxdur. Ölkənin troll babası kimi tanınan Əli Həsənov vəzifədən getdikdən sonra trollbaşı postunu Soxarın prezidenti Rövnəq Abdullayevə təhvil təslim edib. Bu qədər trollu maliyyələşdirmək üçün ya Əli Həsənov kimi media maqnat olmalısan, ya da Rövnəq Abdullayev kimi neft maqnatı. Milyonlarla manat trolların fəaliyyətinə yönəlir. Rövnəq Abdullayev neft sektorunda etdiyi korrupsiyaları həm də onun müdafiəsi üçün tutulmuş trollara xərcləyir. Bir müddət öncə Rövnəq Abdullayevin hətta xakir qrupunun olması ilə bağlı məlumatlar yerli mətbuatda gündəm mövzusuna çevrilmişdi. Demək olar ki, neft bilirsiniz, bu hakir hücumlarını təşkil eləmək, bu saytları bloklamaq çox böyük maliyyə vəsaiti tələb edir. Məsələn, hakirlərin bir günü 15 min dollar xət tələb edir. Eləcə də bu fəaliyyətin təşkil edilməsi. Ona görə də adi adamların və yaxud da elə-belə imkanı olmayan qüvvələrin bu cürə külli miqdarda vəsait sərf edib bu cürə işlərinə məşğul olmaq imkanı yoxdur. Buna yalnız böyük pulu olan və siyasi hadisələrə təsir etmək istəyən qüvvələr. Təbii ki, bütün şeylər də Soxarın prezidentinin üstünə gəlir. Biz indi Soxarın prezidenti bu məsələdə ittiham edərkən elə havadan düşmüş bir şey eləmirik. Çünki bu məlumatı yayan və bizim təkidlərimizə baxmayaraq məlumatı yaymaqdan imtina edən saytlar hamısı Soxara yaxın onun tərəfindən maliyyələşən saytlardır. Biz deyirik ki, bu yalandır, böhtandır, məhkəmə verəcək, deyir verin, biz bunu yayacaq. Kanal 10-cun efirində yayımlanan verilişlərin birində qonaq qismində iştirak edən iqtisadçı Quba Dibadoğlu və Kanal 10-cun əməkdaşı Rüfət Muradlı troll hücumuna məruz qalıb. Veriliş boyunca Rövnəq Abdullayevə təriflər yağdıran bu trollar kanalımızı, aparıcını və qonağı təhqir etməkdən də çəkinməyiblər. İndi sizləri həmin şəxslərlə tanış edirik. Bahar Əli qızı. Bu istifadəçi bizlər üçün yazıb ki, sizlər özünüzü boş yerə yormayın, sizin sözlərinizə heç kim inanmır. Gəlin Bahar Əli qızı adlı profil istifadəçisinin kim olması ilə maraqlanaq. Bu profil bir il əvvəl qeydiyyatdan keçib və cəmi 2 abunə sayısına malikdir. Elçin Kərimov adlı istifadəçi isə bizləri erməni pərəsi adlandırıb. Erməni pərəslər. Sizin dezinformasiyalar özünüzə qalsın. Lütfi, cəmatın mazgisini aparmayın. Elçin Kərimov adlı profil istifadəçisi isə 11 ay əvvəl qeydiyyatdan keçib və 0 abunə sayısına malikdir. Qeyd edək ki, bu profil istifadəçisi kanalımızda ötən aylara təsadüf edən Rövnəq Abdullayev ilə bağlı olan verilişlərin altına da rəy yazıb. Belə troll hesabların fəaliyyəti sırf Rövnəq Abdullayevin müdafiəsi ilə əlaqədardır. Səma Verdiyeva. Bu istifadəçi bizə yazır ki, daha bilmirsiniz hansı üsula əl atasınız. Cəmaatı dövlətə qarşı çıxarırsınız. Siz nəyə əsaslanaraq danışırsınız? Sübut və dəlillə danışın. Bu profil istifadəçisi də bir il əvvəl qeydiyyatdan keçir və 0 abunə sayısına malikdir. Mübariz Səmədov. Mübariz Səmədov deyir ki, vətənini, millətini sevməyənlər durub bu millət üçün çalışan və xidmət edən insanlar haqqında boşboğazlıq edirlər. Həmçinin Mübariz Səmədov adlı bu istifadəçi də bir ay əvvəl qeydiyyatdan keçib və abunə sayısı 0-dır. Mübariz Səmədov həm də Soxarla bağlı daha bir reportajımızın altına şərh yazıb və bildirib ki, Soxar kimi nüfuzlu bir şirkətin adını batırmaq üçün hər varianta əl atmışsınız. Rüfət Hüseynov adlı istifadəçi isə deyir ki, Rövnəq Abdullayev nüfuzlu birisidir. Soxarda neft sahəsində yüksək uğurlar qazanmış biridir. Həmçinin bu istifadəçi də 11 ay əvvəl qeydiyyatdan keçib və 0 abunə sayısına malikdir.
Qeyd edək ki, bu istifadəçi də kanalımızda SOCAR-la bağlı digər verilişimizin altına da rəy bildirib. Namiq Quliyev: Axmaq-axmaq danışmaq bilirsiniz ancaq. Danışığınız qədər xeyir əməl görsəydiniz, o qədər günahlarınıza rəğmən cənnətlik olardınız, deyib. Namiq Quliyev görəsən hansı günahlardan danışır? Vəli Əliyev adlı istifadəçi isə deyir ki, SOCAR-ın inkişafı göz qabağındadır. Bu da SOCAR-dakı idarə etmə sisteminin şəffaflığı və düzgünlüyü ilə birbaşa olaraq əlaqədardır. Bu istifadəçi də həmçinin 7 ay əvvəl qeydiyyatdan keçib və abunə sayısı 0-dır. Məsim Orucov adlı istifadəçi deyir ki, sənlə danışırsan axı xalqın adından, xalqın gözü tərəzidir və illərdir SOCAR-a rəhbərlik etməyə Rövnəq Abdullayevi layiq görürük. Məsim Orucov adlı istifadəçi də 7 ay əvvəl qeydiyyatdan keçib və 0 abunə sayısına malikdir. Həmçinin bu istifadəçi də ötən aylarda kanalımızda gedən SOCAR-la bağlı olan reportajlara rəy yazıb. Qumru Cəfər Qısa adlı istifadəçi isə qeyd edir ki, SOCAR-ı daima qaralamaq istədiniz. Onsuz da sizin kimilər heç kəsdən razı qalmır. Bəli, hər işdə bir problem ola bilər. Əsas odur ki, bu problemlərin üstündə işləyib plusa çevirməkdir. Necə ki, Rövnəq Abdullayev edir. Qumru Cəfər Qızı adlı profil istifadəçisi bir il əvvəl qeydiyyatdan keçib və abunə sayısı 0-dır. Qadın profili adı ilə qeydiyyatdan keçən bu tip hesabların qadın leksikonuna aid olmayan tərzdə yazması hər şeyi sübuta yetirmiş olur. Qumru Cəfər Qızı adı altında yazan bu saxta profil istifadəçisinin Rövnəq Abdullayev ilə bağlı kanalımızda gedən digər şərhinə nəzər yetirək. 9 ay öncə xəbərlər proqramımızda SOCAR-la bağlı sujetdə rəy yazan Qumru Cəfər Qızı adlı istifadəçi Rövnəq Abdullayevin müdafiəsinə qalxıb. Həmin şərhi sizlərə təqdim edirik. Ayda Quliyeva adlı istifadəçi isə deyir ki, yekə kişisiniz, illər keçdi, yenə yalan danışmaqdasınız. Nazirdən, ondan, bundan nə istəyirsiniz? Özünüz pul xətrinə iş görmürsünüz? Bu istifadəçi də bir il əvvəl qeydiyyatdan keçib və 0 abunə sayına malikdir. Zaru Lətifli adlı profil istifadəçisi də yalan xəbərlər yazmaqla bizi suçlayır. Yalan xəbərlər yazıb xalqı aldatma. Get normal iş tap özünə. Bu hakimiyyət əleyhinə cəfəngiyyat danışıb heç nə əldə etməyəcəksən. Bu istifadəçi də 7 ay əvvəl qeydiyyatdan keçib və abunə sayısı 0-dır. Əziz kanalonçu izləyiciləri, bu profillər demək olar ki, eyni vaxtlarda açılıb və hər biri saxta hesabdır. Bu tip profillər eyni şəxslər tərəfindən idarə edilir. Rövnəq Abdullayev belə bir troll şəbəkəsini əldə saxlamaqla onun haqqında gedən xəbərlərin şərh bölməsində özünü təriflətdirmək və müdafiə etdirməklə məşğuldur. Ölkədə troll şəbəkəsini idarə edən və maliyyələşdirən baş korrupsiyonerlərin əsas məqsədi öz korrupsiyalarını bu kimi vasitələrlə arxa plana salmaqdır. Lakin nəticə itibarilə xalqın gözü tərəzidir. Hər kəs kimin yalan, kimin doğru olduğunu yaxşı bilir.